tematika çox qarışıqdır aslında. Məndə olan işlərin üslubu pop art stilinə daha yaxındır. Köhnə Bakı mədəniyyəti, Bakı insanları və hal-hazırda olan bəzi detallar var ki, mən onları öz işlərimdə remix eləmişəm. Belə sırf üslub cəhətdən hər hansı bir cərəyana filan aid deyil. Belə deyim də, öz yaratdığım bir üslubdur. Yaradıcılıq mənim üçün hər şeydir və mən, necə deyim, yaşam tərzimdir. Necə ki, mən bütün günü öz emalatxanamda oluram və yeni-yeni əsərlər yaradıram. Yəni, yaradıcılıq mənim bütün həyatımı ifadə edir. Məncə, rəssamın işi pozitiv olmalıdır və o tamaşaçıya hər zaman pozitiv əsərlər ötürməlidir ki, yəni o tamaşaçı o əsərə baxanda ən azından xoş hisslər keçirməlidir və pozitiv hisslərə qapılmalıdır. Yaradıcılıq arzuları hal-hazırda ilk növbədə fərdi sərgimi keçirməkdir və dünyada Azərbaycanlı bir rəssam kimi şöhrət qazanmaqdır.